Salam. İnvestisiya dünyasında bilirsiniz, bəzi qaydalar var ki, sanki daşa həqqi olunub. Amma bugün biz onlardan birini, bəlkə də ən böyüyünü sorğulayacağıq. Söhbət qızılın kölgəsində qalan, amma gələcəyimiz üçün ondan bəlkə də daha kritik olan bir metaldan gedir. Bu sitat əslində bütün məsələnin açarıdır. Baxın, əksər investorlar qızıla o qədər fokuslanıb ki, gözlərinin düz önündə baş verən nəhəng bir dəyişikliyi, vacib bir trendi sadəcə görmürlər. Gəlin elə bu trendin nə olduğunu birlikdə anlamağa çalışaq. Yaxşı, hekayəmizə hamımızın yaxşı bildiyi bir yerdən, qızıldan başlayaq. Çünki gümüşü tam anlamaq üçün ilk növbədə onun niyə həmişə bu nəhəngin, yəni qızılın kölgəsində qaldığını bilməliyik. Bu həqiqətən də dəyişməz bir reallıqdır. Düşünün qədim imperiyalardan tutmuş bugünün mərkəzi banklarına qədər. Milliliklər boyu qızıl həmişə o son sığınacaq, o etibarlı liman olub. Dəyəri, statusu heç vaxt şübhə altına alınmayıb. Və məsələnin canı da elə buradadır. Baxın, qızılın əsas rolu dəyəri saxlamaq, bir rezerv aktivi olmaqdır. Amma gümüş artıq tamamilə başqa bir oyundadır. O sadəcə qiymətli bir metal deyil, yox. O müasir iqtisadiyyatımızın mühərrikinə çevrilmiş strateji bir sənaye metalıdır. Və investorların çoxu məhz bu böyük fərqi gözdən qaçırır. İndi isə gəlin hekayəni müasir dövrə gətirək. Gümüşün texnoloji gələcəyimizdəki o əvəzolunmaz roluna bir baxaq. 90%. Bu rəqəm əslində çox şeydir. Bu nədir bilirsinizmi? Bu dünyadakı günəş panellərinin tərkibində gümüş olan hissəsidir. Bəli, düz eşitdiniz. Demək olar ki, dünyada istehsal olunan bütün günəş panelləri işləmək üçün gümüşə möhtacdır. İnanılmazdır, elə deyilmi? Və bu hələ harasıdır? Bu sadəcə başlanğıcdır. Elektrikli avtomobillərdən tutmuş, cibimizdəki telefonların kompüter çiplərinə qədər, əsass hərbi sensorlardan, həyatımızı xilas edən tibbi avadanlıqlara qədər, demək olar ki, müasir dünyamızı hərəkətə gətirən hər bir kritik texnologiyanın damarlarında, sözün əsl mənasında gümüş axır. Deməli, bütün bunlardan gəldiyimiz nəticə nədir? Gümüş artıq sadəcə bir bəzək əşyası ya da kiçik bir investisiya deyil, yox. O, iqtisadiyyatımızın fəaliyyəti üçün həyati əhəmiyyət daşıyan, tədarükündəki hər hansı bir problemin ciddi böhranlara yol aça biləcəyi bir strateji resursa çevrilib. İndi isə gəlin bu təhlilin ən həyəcanlı yerinə, əsas iqtisadi arqumentinə keçək. Söhbət gümüş bazarında dərinləşən və getdikcə böyüyən bir balanssızlıqdan gedir. Gəlin əvvəlcə qızıla baxaq. Qızılın tədarükü, yəni təklifi ümumiyyətlə stabildir. Hər il yeni mədənlər kəşf olunur, hasilat artırılır və dünyanın qızıl ehtiyatı az-çox stabil şəkildə böyüyür. Yəni, qızıl tərəfində ciddi bir təklif problemi belə deyək, yoxdur. Amma gümüşdə vəziyyət tamamilə 180 dərəcə fərqlidir. Bir tərəfdən sənayinin gümüşə olan tələbi raket sürəti ilə artır. Digər tərəfdən isə mədən hasilatı son 3 ildir ki, dayanmadan azalır. Bax, bu çox təhlükəli bir ziddiyyətdir. Bütün bu tələb-təklif məsələsini ən sadə şəkildə belə göstərmək olar. Tələb yuxarıya doğru şayxə qalxır, təklif isə aşağıya doğru enir. İqtisadiyyatın ən təməl qanunlarına görə bu vəziyyətin yalnız bir məntiqi nəticəsi ola bilər. Qiymətlər üzərində inanılmaz bir təzyiq. Və bu sitat vəziyyətin nə qədər ciddi olduğunu çox gözəl vurğulayır. Söhbət sadə bir balanssızlıqdan getmir, yox. Bazarda yaranan bu kəsir, bu boşluq getdikcə böyüyür və gümüş tədarük zəncirini hər keçən gün daha da kövrək, daha da həssas edir. Yaxşı, bəs tarix bizə nə deyir? Gəlin indi biraz da keçmişə baxaq və görək bu cür vəziyyətlər əvvəllər hansı nəticələrə gətirib çıxarıb. Çünki hazırda gördüyümüz bu dinamikanın çox maraqlı tarixi presedentləri var. Bu məqamda çox vacib bir göstərici var. Qızıl-gümüş nisbəti. Qorxulu səslənməsin, çox sadə bir şeydir. Sadəcə olaraq, bir unsiya qızıl almaq üçün neçə unsiya gümüşə ehtiyac olduğunu göstərir. Və qayda budur ki, əgər bu nisbət həddən artıq yüksəlirsə, bu, gümüşün qızıla nisbətən çox ucuzlaşdığına, dəyərinin altında qaldığına dair güclü bir siqnaldır. Və tarix bizə göstərir ki, bu proses bir dövr şəklində 3 mərhələdə təkrar baş verib. Birinci mərhələ, nisbət tarixi rekordlara çatır, yəni gümüş çox ucuzlaşır. İkinci mərhələ, gümüşün qiyməti sanki oyanır və qızıldan daha sürətli artmağa başlayır və nəhayət, üçüncü mərhələdə gümüş qızılı üstələdiyi üçün
aradakı fərq bağlanır, nisbət normallaşır. Bir çox analitikaya görə biz indi məhz o birinci mərhələnin sonlarında, ikinci mərhələnin isə astanasındayıq. Bütün bunları bir yerə yığanda gəlin yekun suala tamamilə fərqli bir bucaqdan baxaq, çünki məsələ artıq o klassik qızıl yoxsa gümüş seçimi deyil. Gümüşün investisiya hekayəsi əslində çox nadir bir kombinasiyaya, unikal bir üçlüyə söykənir. Baxın, bir tərəfdən o hələ də qızıl kimi etibarlı bir liman rolunu oynayır, digər tərəfdən partlayan bir sənaye tələbatı var və üçüncü olaraq da getdikcə azalan, sıxışdırılan bir təkliflə üz-üzəyik. Bu üç amilin bir yerdə olması bazarlarda çox nadir rast gəlinən bir vəziyyətdir. Ona görə də artıq ənənəvi sual, o klassik müqayisə öz əhəmiyyətini itirib. Əsl sual qızıl və ya gümüş arasında seçim etmək deyil. Əsl sual budur. Siz elektrik çağının, yəni gələcəyin metalına hazırsınızmı? Texnologiyanın və sənayenin taleyi üçün bu qədər kritik olan bir metalın bazarındakı bu dərin dəyişiklikləri nəzərə almağa məncə həqiqətən də dəyər.